Bugün dekabrın 1'i 2020. yıl tarihte kızıl hərflərə düşəcəyi bir zəfərimizdir. Söhbət Laçının işğaldan azad olunmasından gedir. 28 illik həsrət bitdi hörmətli Laçınlılar, hörmətli həmvətənlərimiz. Və bu zəfərə görə heç şübhəsiz ki, Ali Başkomandanımız və eyni zamanda Azərbaycanın müzəffər ordusuna büyük təşəkkür, minnətdarlıq düşür. Çünki onların sayəsində Azərbaycan öz ərazi bütövlüyünü bərpa edir. Biz hələ hey hatırlayacağız Laçınımızı, Şuşamızı, diğer işgal altından azad ettiğimiz torpaqlarımız barəsində maraqlı məlumatları, tarixi səyahətlərimizi və igidlərimizi hatırlayacağız. Əsas məsələlərdən biri budur. Dəniz, sən qeyd elədin 28 buyur. İllik həsrət. Əslində 28 il özü bir igid ömrüdür və bəli. 28 ildə Azərbaycanımız bir-birindən çoxlu sayda igidlər yetişdirdi. Hansı ki, məhz o igidlərin sayəsində biz bugün həsrətlə gözlədiyimiz torpaqlarımıza qovuşduq. Artıq orada yaşayacağımız gözəl günlərin xəyalını qururuq. Əziz Laçınlılarımız, əziz vətəndaşlarımız, biz sizi ürəkdən təbrik edirik. Biz məhz bugün sizi səhər çağında, Teri Səhərin efirində təbrik eləməyi çox gözləyirdi və nə xoş halımıza ki, bugün gəlib çatdı. Biz bu biz bugün qismət oldu. Bəli. Nə gözəl. Belə bir gündə, belə bir şanlı gündə Laçın mahnısını, xalq mahnımızı oxumasaq, ifa etməsə mümkün olmaz. Odur ki, xahiş edirəm skripka ilə başlayaq mı? Başlayaq. Aras axar lililər, dəstə dəstə gülilər. Aras axar lililər, dəstə dəstə gülilər. Mən yarımı sevirəm, şirin şirin. Mən yarımı sevirəm, şirin şirin dilirəm. Ay Laçın, can Laçın, mən sənə qurbanlaşım. Ay Laçın, can Laçın, mən sənə qurbanlaşım.